Valideynlər uşaqların düzgün olmayan davranışlarını aradan qaldırmaq üçün bir sıra cəza metodlarından istifadə edə bilərlər. Lakin bu zaman nəzərə almaq lazımdır ki, uşaqda hər hansısa bir travmaya səbəb olacaq və yaxud onun şəxsiyyətini alçaldacaq metodlardan istifadə etmək qətiyyən yol verilməzdir. Həmçinin uşağı yemək yemədiyi üçün tək otaqda saxlamaq və yaxud da onu vurmaq, döymək qətiyyən yol verilməz olub, uşağın davranışında, psixikasında negativ nəticələrin yaranmasına, qalıcı təsirlərin formalaşmasına səbəb ola bilər. Buna görə də valideynlər cəza metodu seçərkən mütləq uşaqların yaş və individual xüsusiyyətlərini nəzərə almalıdırlar. Məsələn, 4-5 yaşında uşaq əgər şeir öyrənməlidirsə, valideyn öncədən onu xəbərdarlıq edə bilər ki, gəl birlikdə şeir öyrənək, daha sonra isə sən cizgi filmə baxarsan. Əgər bu zaman uşaq inadkarlıq edir və şeiri öyrənmirsə, valideyn sonda onu o şeiri öyrənənə qədər müəyyən müddətlik cizgi filmindən məhrum edə bilər. Yəni, cəzalar bu formada seçilsə daha faydalı ola bilər və eyni zamanda da əgər uşaq dişlərini yatmazdan əvvəl fırçalamalıdırsa və hər gecə buna etiraz edirsə, bu zaman o dişlərini fırçalamadığı halda valideyn də yatmazdan əvvəl ona nağıl danışmayaraq onu cəzalandıra bilər. Yəni, burada cəzalar seçilərkən elə seçilməlidir ki, o uşağın negativ davranışlarını, düzgün olmayan davranışlarını aradan qaldırsın, əksinə onda müsbət davranışları formalaşdırıb möhkəmləndirsin.